Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Bu ilin fevral ayında Azərbaycan tərəfinin Ermənistana qaytardığı 19 yaşlı Karen Manukyan yerli kütləvi informasiya vasitələrinin açıqlamasında müharibə vaxtı baş verənlərdən danışıb. Konkretas xəbər verir ki, onların təxminən 300 nəfərlik hərbi dəstəsini Azərbaycanın Bozqurdlar adlı kəşfiyyat qrupu əsir götürüb. Biz onların ən yaşlı dəstəsi olan Bozqurdlar əsir götürdü. Təəccüblüdür ki, biz sağ qaldıq, biz blokadada qaldıq. Burdan çıxmağa çalışdıq, amma bacarmadıq. Biz əsir götürüləndə yaralı idik. Təxminən 300-ə yaxın əsgər idi. Bəlkə indi batalyondakı 400-500 nəfərdən 50-si çətinliklə sağ qalıb. Həmin gün axşam bizi Bakıya köçürdülər. Orada bizimlə əsir düşməyən dostum Narek Sirinyanı Bakıda mərkəzi DTX-də gördüm, deyə Manukyan bildirib. Ötən gün 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın birinci il dönümü ərəfəsində Ermənistan Müdafiə Nazirinin Azərbaycan ərazilərinə icazəsiz səfəri, Kəlbəcərdə yol çəkən mühəndis texnikalarını atəşə tutması yenidən Qarabağla bağlı qarışıq gündəm yaradıb. Proseslər nəyə hesablanıb? Mövzunu konkret azı şərh edən Azərbaycan Yüksəliş Partiyasının başqanı Anar Əsədli bildirib ki, baş verənlər nəticə itibarilə bir hədəfə məğlubiyyətdən sonra diktə edilən şərtlərdən yayınmağa yönəlib. Bəli, biz qələbə çaldıq. Özü də bu qələbəyə kölgə sala biləcək mızıtlarla hər hansı bir əl yeri qoymadan mənfur düşməni kapitulyasiyaya diz çökməyə məcbur edərək rəşadətli ordumuz və onun müzəffər ali baş komandanı İldırım sürətli müharibəni 44 günə düşmənə göz açmağa imkan vermədən başa çatdıraraq bunları son 200 illik tariximizə qızıl hərflərlə yazdı. Qələbəmiz bölgədə son 30 ildə süni surətdə bərqərar olmuş status quo-nu dəyişdirdi. Həm də yeni siyasi reallıqların formalaşmasına gətirib çıxardı. Bugün BMT-nin 4 qətnaməsi yerinə yetirilib, Azərbaycanın ərazi bütövlüyü təmin edilib, bölgə erməni faşizminin qəhvəyi talanından xilas edilib, dənizdən dənizə sərsəm xulyaların üstündən bir dəfəlik xətt çəkilib, vətən müharibəsi əslində yeni bir ölkə yaradıb, burada çox şey əvvəlki kimi deyil, nə ictimai şuur və ictimai düşüncə, nə davranış, nə də milli şuur və ovqat, milli qururumuz, milli vüqarımız sərhədlərini xeyli genişləndirib, vətənpərvərlik duyğuları daha kəsərli olub, monolit birliyimiz və möhkəm ictimai-siyasi sabitlik formalaşıb, yeni reallıqlar Azərbaycanın dünya siyasətində oynadığı rola yeni dinamizm verməklə onu beynəlxalq münasibətlərin aktiv oyuncusuna çevirdi. İndi biz bölgənin super gücü kimi hərəkət edir, beynəlxalq münasibətlərə yeni imkanlarımızla xüsusi ton veririk. Bölgədə yeni siyasi konfiqurasiyanın, yeni siyasi düzənin formalaşmalıda olduğunu da nəzərdən qaçırmamalıyıq. Söhbət Şuşada qardaş Türkiyə ilə imzalanmış strateji müttəfiqlik bəyannaməsindən, iki qardaşın birləşmiş ordu briqadalarının yaradılmasından, bir millət iki dövlət anlayışının şuur və ruh səviyyəsində bərqərar olmasından gedir. Tarixdə xalqlar və millətlər arasında misli görünməmiş bir keyfiyyət səviyyəsidir, elə deyilmi? Qardaş Pakistanın bu birlikdəliyə imza atması yeni geosiyasi konfiqurasiyanın möhtəşəm təzahürünə çevrildi. Bu yeni konfiqurasiya tarix yazan, tarix yaradan birliyin əzəmətli formasının lap özüdür. Müharibə dövründə Azərbaycan ordusunun rəşadətli döyüşlərinin bir qismi dünya hərb tarixinə düşüb. Müxtəlif ölkələrdə Azərbaycanın hərbi təcrübəsini öyrənirlər. Məsələn, yüngül silahlarla xüsusi təyinatlarımızın Şuşanı azad etməsi hətta Pentagon tərəfindən də araşdırılaraq öyrənilməkdədir. Ayın 2 qeyri-döyüş təyyarələri ilə düşməni azdıraraq, onun S-300 hava hücumundan müdafiə sistemlərinin yerini müəyyənləşdirərək POA-larla məhv edilməsi mühüm yenilik olmaqla dünya hərb tarixinə yazıldı. Elə müharibənin gedişində POA-lardan geniş istifadə edərək düşmənin döyüş texnikası və canlı qüvvəsinin məhv edilməsinin təcrübəsi də dünya tərəfindən öyrənilməkdədir. Gəncəni, Bərdəni ballistik raketlərlə vuran düşmən ordusundan fərqli olaraq, Azərbaycan ordusu mülki əhaliyə zərər vuran hərəkətlərə qətiyyən yol vermədi. Müharibənin aparılmasına dair Cenevra konvensiyasına sona qədər sadiq qaldı. Amma əfsuslar olsun ki, Ermənistanda baş vermiş müharibənin dərslərindən nəticə çıxarmayan qisasçı əhval ruhiyyələri qızışdırıb, bölgəni yenidən müharibəyə cəlb etmək istəkləri özünü hələ də biruzə verməkdədir. Özü də bu məsələdə bir sıra dövlətlər Ermənistanı revanşa hazırlamaq səylərini, neo-imperialist cəhdlərini açıqca nümayiş etdirirlər. Bu səbəbdən Prezident İlham Əliyevin CNN Türk televiziyasına verdiyi müsahibəsində bölgədə yaşanan problemlərin bütün aspektlərinə toxunulub və Ermənistan rəhbərliyi 2-ci Qarabağ müharibəsinin dərslərindən ibrət götürməyə çağırılıb. Baş verənlər siyasi mənsubiyyətindən asılı olmayaraq, hər birimizin vətəndaş təəssübkeşliyini daha da artırmalıdır. Ölkəmizə qarşı uzanan xain əlləri kəsmək üçün milli birliyimizi, dövlət maraqlarımızı göz bəbəyi kimi qorumalıyıq.
Bu fikri ona görə vurğuluyoruq ki, hələ də möhtəşəm qələbəmizi yarımçıq qələbə deyə çağıraraq ona kölgə salmağa çalışanlar tapılır. Bütün bunlara rəğmən Türkiyə yanımızdadır. Rusiya heç nə edə bilməz və ya Avropa, ABŞ, Qərb qoymazdı Rusiya Azərbaycana qoşun yığıtsın deyənlər geopolitik məsələlərdə yanılmırlar. Bəyəm Rusiya ermənilər genosidi uğruyurlar? Biz onları xilas etmək üçün giririk desəydi, Avropa Birliyi ABŞ buna etiraz edəcəkdi, qarşısını kəsəcəkdilər tam tərsinə, oralardan da genosid nağılları yüksələcəkdi. 8 noyabr zəfər günündə Şuşa ətrafında baş verdiyi iddia edilən insidentlə bağlı müxtəlif ehtimallar yayılır. Axaraz xəbər verir ki, zəfər günündə Azərbaycan ordusunun hər hansı əməliyyat keçirməsi versiyası mümkünsüzdür və bu, hər kəsə gün kimi aydın olan həqiqətdir. Bəs belə olan halda nə baş verib? Ermənistan Müdafiə Nazirliyi 8 noyabr saat 15:00 radələrində Azərbaycan xüsusi təyinatlısının Şuşa-Laçın yolu istiqamətinə yaxınlaşdığı yerli əhalini qorxutmaq üçün atəş açdığı bu atəş nəticəsində ərazidə su borusunu təmir edən şəxslərdən birinin aldığı güllə yarasından yerindəcə öldüyünü, digər 3 nəfərin isə yaralandığını bildirir. Ermənistanın rəsmi mənbələrinə görə su borusunu təmir edən şəxslərin hamısı 22-30 yaş civarındadır. Beləliklə suallar. Su borusu niyə məhz 8 noyabr zəfər günündə sıradan çıxır, onun təmirinə ehtiyac yaranır? Çiningərlər niyə hamısı gəncdir? Azərbaycan xüsusi təyinatlısının yerli sakini qorxutmaq üçün açdığı atəş nəticəsində niyə təmir işi aparılanlardan biri alnından güllə yarası alıb, yerindəcə ölür, digər 3 nəfər isə yaralanır? Bu sualları 7 noyabrda Ermənistan Müdafiə Naziri Aqaşa Karapetyanın Laçın dəhlizindən keçərək Azərbaycan ərazisinə qanunsuz gəlməsi, buradakı döyüş mövqələrinə baxış keçirməsi, Rus sülh məramlılarının məsuliyyət zonasındakı qanunsuz erməni hərbi birliklərinin hərbi hissəsində olması və əskərlərə medal paylaması və s. də əlavə etmək olar. Ermənistan Müdafiə Naziri uzun müddət heç bir Ermənistan rəsmisinin gəlməyə cəsarət etmədiyi, Azərbaycanın Rus sülh məramlarının nəzarət altında olan ərazilərinə hansı səbəbdən məhz zəfər günü ərəfəsində gəlir? Bu gəlişin hədəfi nədir? Bu suallar müxtəlif ehtimallara yol açır. Ermənistan ordusu zəfər günü ilə bağlı təxribat həyata keçirmək istəyib və buna görə də Şuşa yaxınlığına diversiya qrupu göndərib. Diversantlar maskalamaq üçün çiringər obrazına giriblər və güya su borusunu təmir etmək görüntüsü yaradıblar. Azərbaycan kəşfiyyatı isə düşmənin təxribatı haqqında əvvəlcədən məlumat əldə edib, xüsusi təyinatlar diversiya qrupunu qarşılayıblar. Nəticədə ən azı bir diversant yerindəcə məhv edilib, digərləri isə yaralanıb və qrup ərazidən dərhal uzaqlaşıb. Bu ehtimalı Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı məlumat da gücləndirir. Belə ki, Şuşa yaxınlığında su borusunun təmirinə ehtiyac yarandığı halda prosedura görə Rus sülh məramlarına məlumat verilməli və Azərbaycan ordusunun razılığından sonra əraziyə çilingərlər yalnız Rus sülh məramlarının müşayiəti ilə gəlməli idi. Ancaq Rus sülh məramlarına heç bir müraciət daxil olmayıb. Əraziyə yaxınlaşan erməniləri də Rus sülh məramları müşayiət etməyiblər. Digər tərəfdən Ermənistan bir nəfərin ölümü, 3 nəfərin yaralanması ilə bağlı Haykü kampaniyası aparsa da, indiyə də Rus sülh məramlarına şikayət də etməyiblər. Ermənistan İstintaq Komitəsi araşdırma aparır, ancaq nədənsə araşdırma barədə Rus sülh məramlarının məlumatlandırılması, onların müşahidi ilə əraziyə baxış keçirilməsi, Rusiya sülh məramlarının Azərbaycan tərəfinin istintaqda iştirakını təmin etməsi haqqında heç bir bilgi yoxdur. Bütün bunlar isə bir daha təsdiqləyir ki, Şuşa yaxınlığında heç bir boru təmiri məsələsi olmayıb. Gələnlər erməni diversiya qrupu olub və Azərbaycan ordusu bu qrupu məhv edib. Ermənistanın təslimçilik bəyanatına imza atmasından Rusiya Federasiyasının bu təslimçilik prosesinin icrası ilə bağlı məsələlərə dair öz üzərinə öhdəliyi götürməsindən bir il keçdi. Bu bir ildə Rusiya tərəfindən bəyanatdan irəli gələn hansı addımlar atıldı və ya Rus əskərinin erməni xilaskarlığı? Rusiyanın hərbi kontingenti sülh məramlı adı altında Qarabağ və Zəngəzur bölgəsinə soxulub. 10 noyabr 2020-ci il bəyanatından irəli gələn öhdəliklərin yalnız 20% icra olunub. Əsas tələb Qarabağ və Şərqi Zəngəzur bölgəsində dislokasiya olunan erməni silahlı hərbi birləşmələri ərazidən çıxarılmayıb. Rusiya sülh məramlarının postlarındakı silahlar Azərbaycan ordusunun mövqələrinə tərəf yönəlib. Rus əskəri son 200 ildə olduğu kimi Qarabağdakı ermənilərə ana nəvazişi nümayiş etdirir. Erməni separatçılarını mühafizə edir.